unikal binanın əsas xüsusiyyətlərindən biri odur ki, tikintisində bir dənə də olsun mismar istifadə edilməyib. Bu mismarsız saray artıq UNESCO tərəfindən qorunur. Azərbaycan bunun üçün nə az, nə çox, düz 6 il çalışıb. Məlumata görə şəkillə bağlı əvvəlcə Azərbaycana bəzi tövsiyələr verilib. Bu tövsiyələrə əməl olunduqdan sonra iyulun 7-sində Şəki Xan Sarayı UNESCO-nun dünya irsi siyahısına salınıb. Bəs sizcə, Azərbaycanda hansı abidələr beynəlxalq qurum tərəfindən qorunmalıdır? Bizə şərh olaraq yazın. Bəli, bəli, bir dənə olsun mismar yoxdur. İyulun 10-da Gəncə hadisələrindən biri ötdü. Bu hadisələrə görə həbs olunmuş onlarla adamdan biri Aydın Qurbanov həbsxanada bu il iyulun 10-da vəfat etdi. Aydın Qurbanovun onkoloji xəstəlikdən əziyyət çəkdiyi bildirilirdi. Ötən il iyulun 3-də Gəncə Şəhərici Hakimiyyətinin başçısı Elmar Vəliyevə qarşı sui-qəsd olmuşdu. Bundan bir neçə gün sonra, yəni iyulun 10-da Gəncədə ixtişaşlar baş vermiş, iki polis zabiti öldürülmüşdü. İyulun 10-da Nardara məhbusu kimi tanınan Əbülfəz Binyadov xəstəliklə əlaqədar azadlığa buraxılıb. Bu barədə qərarı Nizami rayon məhkəməsi verib. Vəkilləri deyir ki, 2015-ci il noyabrın 26-sında Nardaranda baş verən qarşıdurma nəticəsində güllə yarası almış və iflic olmuş Əbülfəz Binyadov cəzasının çəkilməmiş hissəsindən tamamilə azad edilib. Ona 15 il həbs cəzası vermişdilər. Bu həftə Avropa İttifaqı Şurasının prezidenti Donald Tusk və ATƏT-in media azadlığı üzrə nümayəndəsi Dunya Mijatović Azərbaycana səfərə gəlib. Donald Tusk BBC-yə eksklüziv müsahibəsində deyib ki, o İlham Əliyev ilə görüşdə insan haqları barədə açıq şəkildə danışıb. Donald Tusk Azərbaycan və Avropa İttifaqı arasında nəzərdə tutulan sazişin nə zaman imzalanacağı barədə sualımıza isə cavab verə bilməyəcəyini deyib. İndi isə Ermənistanda baş verən mühüm hadisələrlə bağlı sizə Yerevan müxbirimiz Aleksey Mavilyan danışacaq. Ermənistan hökuməti gələn il yanvarın 1-dən təqaüdlərin 10% artırılacağını bildirib. Bu hökumətin üzümüzə gələn 2 il üçün nəzərdə tutulan məxaric proqramından irəli gəlir. Proqram üzrə 1988-ci il zəlzələsindən zərər çəkən ailələrin mənzil problemlərinin həlli də nəzərdə tutulur. Proqramın həyata keçirilməsi üçün 3 milyard dram, təxminən 6,3 milyon dollar ayrılıb. Lakin pensiyaların artırılması təqaüdçiləri bir o qədər də sevindirmir. Çünki əsas tələbat mallarının qiymətləri daha sürətlə artır. Ermənistanda pensiyalar son dəfə 2015-ci ildə 2000 dram artırılıb və hazırda pensiyanın əsas hissəsi 16 min dram, 34 dollar təşkil edir. Pensiyanın qalan hissəsi isə əmək stajına əsasən hesablanır. Hazırda Ermənistanda 497 minə yaxın təqaüdçü var. Təqaüdün ölçüsü isə orta hesabla 100 dollar təşkil edir. Bizi əldən saldı bu yol, avtobus əminəndə gərək vaxtın olsun bol, qol, sol, yox, nol, yox, yox, alınmadı. Məndə alınmasa da, deyəsən, keçmiş nazirdə alınır. Media yazır ki, sabiq nəqliyyat naziri Ziya Məmmədov poeziyaya maraq göstərməyə başlayıb. Deyilənə görə o həm də ibadətlə məşğul olur. Yerli mətbuata verdiyi açıqlamasında Ziya Məmmədov deyib ki, ibadət hər bir müsəlmanın borcudur və o hər dövrdə ibadətlə məşğul olub. Ziya Məmmədov 15 il nəqliyyat naziri işləyib və o 2017-ci ildə vəzifəsindən uzaqlaşdırılıb. Abituriyentlərə xəbərimiz var. Ötən ilə müqayisədə bu il dövlət sifarişli yerlərin sayı 12 mindən 20 minə qədər artırılıb. Bu deməkdir ki, daha çox abituriyent pulsuz təhsil ala biləcək. Amma ötən ilin keçid ballarına güvənmək olmaz. Bunu Dövlət İmtahan Mərkəzindən deyirlər. Qurum hesab edir ki, yüksək bal toplayaraq universitetə qəbul ola bilməyənlər də ola bilər. Bu nə deməkdir? Yüksək bal toplayanlar narahat olmalıdırlarmı? Bu barədə saytımızda daha ətraflı oxuya bilərsiniz. Bəzi vəzifə sahibi iş düzəldir rüşvət ilə. Sağ soluna baxmadan o, rüşvət alır cürət ilə. Bu, Brilliant Dadaşovanın ifa etdiyi bir mahnının sözlərindən bir hissədir. Mahnının ifa olunduğu video ötən həftə sosial şəbəkələrdə trend olub. Azərbaycanda incəsənət nümayəndələrinin korrupsiya və siyasətlə bağlı mahnı ifa etməyi və yaxud da çıxışlar etməyi çox da geniş yayılmayıb. Demək olar 42 yaşım var, 42 ildir bu Hövzandayam. Hövzanın belə bu küçələrində, çoxlarında heç şey yoxdur. Yəni kanalizasiya yoxdur. Yeri qazırıq, daşdı, hörürük. Simenti var, qumu var bunun. Bir yerdə qazılmır, xanım. Bəlkə bir 4-5 yerdə bir səhətdə luk qazmışıq. Hara buraxasan? Bax bu suyu hara buraxasan? Bunu Hövzan kəndinin sakinləri deyir. Kənd sakinlərinin tək problemi kanalizasiya deyil. Onlar həm də ictimai nəqliyyatdan və yolların tam təmir olunmamasından şikayətçidirlər. Bu barədə videonu YouTube kanalımızda izləyə bilərsiniz.
Azərbaycandan Rusiyaya ixrac edilən 118 tondan çox ərzaq və kənd təsərrüfatı məhsulu geri qaytarılıb. Rusiya tərəfi deyir ki, aparılan tonlarla pomidor, şirin gilas, quru noxud və çiyələk xəstəliklərə yoluxub, buna görə də geri qaytarılıb. Azərbaycanın Qida Təhlükəsizliyi üzrə Dövlət Agentliyi bu halla bağlı rəsmi məlumat almadığını desə də, belə halların mümkün olduğunu bildirib. Sizcə dünyanın ən sevimli iti hansıdır? Mario, Merlin, yoxsa Simba? Bu həftə Britaniya Kinologiya Assosiasiyası ilin it fotoqrafı müsabiqəsinin nəticələrini açıqlayıb. Müsabiqəyə dünyanın hər yerindən, 70 ölkədən 7 mindən çox şəkil göndəriblər. Bu müsabiqədə Bakıdan Emilya iştirak edib. Bu həftə sizinlə mən idim Günel Səfərova, hələlik!